üçün kadr dəyişikliklərinə bağlı soruşmaq istəyir. Bu kadr dəyişikliklər nəyin nəticəsidir? Mən Hakimə həqiqətən mi islahatları getmək istəyir? Yox, o islahat söhbəti sadələm insanlar üçün. Bilirsiniz, hər hansı bir dövlətdə dövlətin mövcudluğunu təsdiqləyən hansı bir əxlaqi meyyar olmalıdır. Məsələn, Sovet hakimiyyətində, Sovet quruluşunda əxlaqi meyyar oydu ki, rəhmət insanların qardaşlığı bərabərliyi. Bu, bunun əsasında insanlar hamısı bərabər, təxminən bərabər səviyyədə yaşamalıydılar. 6-cı dərəcəli çilingər zavodda alırdı 600 manat, rayonun birinci katibi alırdı 500 manat. Part maksimum deyilən şey vardır. Əlbəttə ki, sonradan ona zərfdə nə qədər biraz pul verirlər ki, biraz qıtlıq çəkməsin. Universitetin professoru qədər 500 raykom katibi alırdı. Və təbii ki, o birdən başlasaydı özünə villa tikməyə, bahalı maşın almağa, gəlib qulağından tutub soruşur ki, sənə haradandır? Dövlətin əxlaqi meyyarı odur ki, insanlar maaşına, zəhmətinə görə yaşasınlar. Müasir müstəqil Azərbaycanda belədir mi? Yox. Hakimlər, prokurorlar, nazirlər özlərinə milyon dollarlıq malikanə tikirlər, 100 minlik, 200 minlik maşınlar alırlar, xariciləri gəzirlər və s. və s. Heç kəs onlardan soruşmur. Niyə görə? Əxlaqi meyyar yoxdur. Əxlaqi meyyar nədir bizdə? Müstəqillik. Heydər Əliyev yolu ilə gedək, müxalifət Elçibəy yolu ilə gedək. Amma bir kəs demir ki, bu cəmiyyətdə ictimai ədalət olmalıdır. Qanun aliliyi olmalıdır. Müxafirdin bir hissəsi deyir, amma özü bunlara reallı çıxmaq şərtilə riayət eləmirlər. Rifahı çıxmaq şərtilə riayət eləmirlər. Amma əxlaqi meyyar işləməyəndə onda soruşur, islahat nəyin naminədir? İslahat onun naminədir ki, büdcə pulları artsın. Həcəlik, bəli, büdcə pullarının artması məqsəd ola bilər. Amma əgər bu büdcə pulları artan həcmdə uğurlanırsa, rüşvətə gedirsə, qarət edilirsə, bunun əhəmiyyəti var. Və əgər o büdcə pulları bərabər şəkildə paylanmırsa, əhalinin rifahının yaxşılaşmağa xidmət edilmirsə, onun nə xeyri var? Biri çox böyük sıxıntı içində yaşayır, biri isə bilmir pulları dursun. O deyir ki, mən rifah, islahat sözünü işləyənlər, mən soruşuram, nəyin naminə? Nəyin naminə? Fərz edək, Ramiz Meyçiyev getdi. Ramiz Meyçiyev köhnə kadr idi. Göndərdilər onu akademiyaya. Mən sual verirəm. Akademiyanın islahatı ehtiyacı yoxdur. Azərbaycan ilmi bərbad vəziyyətdədir. Ən böyük islahat ehtiyacı akademiyadadır. Amma islahata qənim olan bir insanı 83 yaşı var. 85 yaşı prezidenti çıxartdılar akademiyanın, 83 yaşı Ramiz Mehdiyev qoydular. Demək, elmdə islahat lazım deyil. Yaxşı, sənayedə, biznesdə islahat lazımdır, lazımdır. Hansısa şeylə qadağaları götürmək lazımdır. Götürürlər, götürmürlər. Çünki nəzarətə salırlar. Bu da nəyə görədir? Çünki siyasətin bir əlifbası var. Pul, siyasətə pul lazımdır. Var Respublikaçı Partiyası, Demokrata Partiyası, Amerikada pul yığırlar, milyonerlər, sadə Amerikanlar onlara pul verirlər, milyard yığırlar prezident kampaniyasına. Pulsuz siyasətə aparmaq mümkün deyil. Azərbaycan hakimiyyəti bunu çox gözəl bilir. Ona görə belə deyib ki, müxalifətin bir qəpik olmasın. Afşakı var. Oradan əl müxalifətinə pul verir, maaş verir. Çıxın qışqırın, rədd olsun, istiqlal, azadlıq və s. Amma ki, həddinizi bilin. Siz idarə olan müxalifətsiniz. Cəmaati aşkarlayın, şəxsi fəalları çıxarın, biz onları tutaq, döyək, əzək, əhalinin və xalqın müqavimət əzmi sarsılsın. 19-nu döydülər, döydülər. 5 döydülər, 5 döydülər. Yıllar sübut elədi ki, Ramildən zəif nazir deyil, döyə bilir. Yəni, bizdə daxili işlər nazirinin əsas məqsədi cəmaati döyməkdir. Hakimiyyəti qorumalıdır. Döydü. Ondan sonra 2 noyabr mitingi neynədilər? Təxirət aldılar. Nəyə görə? Cəmil müəllim Amerikadan yazıb, orada Amerikada yaxşı məlumat var ki, təxribatlar ola bilər. Yox, təxribatlar olmayacaqdı. Sadəcə daha betər döyəcəkdilər. Və artıq döyülməyə hazır olan adamların sayı azalır. 19-nu elə döydülər ki, içində çıxmaq, özəri hesab aldılar. Rayonlardan da adamları səsib getmişlər. Rayondan durum. Qəpik quruşumu, xərcim, gəlin Bakıda döyülməyə tutulmağa, bu nə ləzzətdir? Bir dəfə, iki dəfə, üç dəfə, bunun axı yoxdur. 23 ildir, 27 ildir bu müxalifədə döyürlər. Heç də dəyişmir. Və mən düşünürəm ki, bu islahat söhbəti müxalifətdə də lazımdır. Amma bu boş söhbətdir. Bunlar işləri cəmaatı döydürməkdir. Buna görə maaşallar dolanırlar, müxalifət edirləri. Və hakimiyyətin də əsas məqsədi cibin doldurmaqdır və doldururlar. Sadəcə
yuxarıda belə bir təsəvvür gedir ki, güya mübarizə gedir müxtəlif dəstələr arasında. Şəhər əhli ilə əyalət əhli arasında, köhnə qvardiya ilə yeni qvardiya arasında, Naxçıvanlarla Ermənistanlar arasında. Bunlar hamısı boş söhbətlər. Onlar mütəşəkkil dəstədir. Xalqa qarşı neft gəlirlərinin bölünməsi naminə, bunlar mütəşəkkildirlər. Bunlar arasında ola bilər, belə mübarizə gedər, mübarizə gedə bilər. Bilir ki, 50 mənimdir, 45 onundur, 5 bunundur. O beşə də deyər ki, 30-30-30 belə bölünməlidir. Nəsə, bu ətrafda mübahisə gedə bilər. Aki qaldı, qanun aliliyi, müstəqil məhkəmə olmalıdır, yoxdur. Xalqın seçdiyi parlament olmalıdır, yoxdur. Xalqa cavab edən hökumət, yoxdur. Xalq qarşısında məsuliyyət daşıyan və xalqın tərəfindən seçilən prezident, yoxdur. Dövlət yoxdur, ümumiyyətlə. Dövlət onun qanunlarıdır. Əgər Azərbaycanda qanunları işləməsə, hansı dövlətdən nasiblər? Olmayan dövlət Qarabağda qaytara bilmir. Qarabağda qaytara bilmir. Ermənistanda bizim vəxtimizdə Ermənistanda eyni vəziyyətdir. Biz şəm ekizləriyik, birbirimizə birləşmişik, sol əllərimiz birləşib, sağ əllərlə birbirimizə şillələyirik və salam. Birdən-birə baş vermir. Gəlin, mütəmadi olaraq İlham Əliyev dövründə nazirlər dəyişirdi və s. Yavaş sözlə. İndi birdən-birə xeyli sayda adamı dəyişdilər. Bu demək deyil ki, bu islahat gedir. Kadr dəyişir. Doğrudan da mən sizə sual verim. Bir adamın 83 yaşı var. Qıvraqdır. Allah ömrünü uzun etsin, Ramiz müəllim. Amma 83 yaşında adam əvvəlki enerji ilə işləyə bilmədi. Yaş götürdü, həyat götürür. Və ya bu Ələhsanov, Hacıbal Abutalov, bunlar yaşlıydılar da. Yaşlı adam, cavan adama nisbətən az enerjiyə malikdir. Onların dəyişilməsi təbiətin tələb elədiyi qanundur. İlham Əliyevin özünün yaşı bir az 50-dən yuxarıdır, bir balaca. Və o baxır 85-82 yaşlı adamlara, hesab edir ki, onlar qoyadılar da. Onları göndərək istirahətə, bir az cavanları gətirək, onlar ağzını açıb bizə baxsınlar ki, biz nə deyəcəyik? Necə ki, qocalar baxırdılar, cavanlar da ocaq baxırdılar. Onlar gəlirlər nəyə görə? Gəlirlər xoş firavan həyat naminə, yüksəlmək üçün cəmiyyətdə. Onlar gəlmirlər islahat aparmağa. İslahat məşəqqətli işdir, islahat təhlükəli işdir, islahat dərin zəka və bir də məşvərət istəyir. Azərbaycan hakimiyyətində məşvərət yoxdur. Yəni, çox deyirlər Paşayevlərlə, Naxçıvanlıların arasında ziddiyyətlər var. Yəni, siz bu fikirləri qəbirləmişsiniz? Yox, əslində. Boş söhbətdir. Mən ne deyim də, Paşayevlar özləri özlüyündə kimdilər? Başılıcalı ailəsi. Özlərinin mafiyası yox. Bu Paşayevların gücü ondan ibarətdir ki, Mehriban xanım İlham Əliyevin həyat yoldaşıdır. Və həyat yoldaşı olduğu üçün atası, əmisi, bibirləri, bunlar hamısı müəyyən bir vəzifədə oturublar, işləyirlər. Bütün o Paşayevlar ailəsi. Və onlara hansısa biznes qurumları yaradırlar, bank, tikinti şirkəti, sığorta şirkəti, nəsə də yaradırlar. Mehmanxana, yataqxana və s. Özləri bilərlər. Hal xoşlar olsun. Azərbaycanda qəlbdən fərqli olaraq biznesdə siyasi hakimiyyət ayrı deyil. Bütün dövlətlərdə vəzifə müəyyən imkanları deməkdir. Demokratik ölkələrdə bu cəmiyyət bu imkanlarını məhdudlaşdırır ictimai nəzarət vasitəsilə. O quduz keşik köpəkləri var, DHT-lər. Onlar ifadə azadlığından, söz azadlığından istifadə edib hər yeri eşirlər, tapırlar və bilirlər ki, fərz edək. Almaniyanın, federal Almaniyanın prezidenti bir biznes adamın təyyarəsində uçub istirahətə. Paho, təyyarə biletinə görə bunu tutdular qulağından, atdılar ki, eşiyə. Getdi çala-çala, cəman ağlı kişi idi. Və ya İsveçdə bir jurnalist qazıb-qazıb çıxadır ki, müxalifət partiyasının lideri ətriyyət dükanında demək, bank kartı ilə ətrin pulunu ödəyib 200 euro miqyasında. Bu bank kartı ona parlamentdə verilmiş dəftərxana xidmətləri üçün. Həmin qadın çox zəngin Zadəgən ailəsindəndir, milyonerdir. Amma bu pulu dəftərxana xərcənə yox, ətriyyata xərcəmişsən, paho istifa verməli oldu. Yəni, orada o quduz köpəklər
qəhətlər, jurnalistlər azadlar. İstifadə edib baxırlar ki, xalqın onun pulunu əri yola xərcləməsinlər. Amma bizə kimin ağzına sorsun ki, abala, sən dünən gəlmişsin rayondan, heç sən yox idi, evin yox idi. İndi birdən-birə bir dənə villa, 5 dənə mənzil, 3 dənə maşın. Bu haradan sorsalar, nə edirlər? Bu həyətin həcəyini başına gətirdilər. Tutdular, üstündən maşından keçdilər, sındırlar qolunq üçün, gücən sağ qaldı. Və hamı da bunu bilir və səsin kəsir. Və Azərbaycanda haradan da sözü yoxdur, hesabatlı yoxdur. Məhkəmə, hökumət hesabatlı deyil, parlament hesabatlı deyil. Sən get bir deputatdan nə isə sorursa, çəkil başını, açıl başını. Çünki onu prezident aparat təyin edib, onu xalq seçmir. O da bunu çox gözəl bilir, xalq da bunu çox gözəl bilir. Yəni, demokratik ölkələrdən bizim fərqimiz ondadır ki, ümumi səbət olan neftin pulu, qazın pulu, bütün bu iqtisadiyyatın pulu xərclənir, əsasən müəyyən adamların cibinə gedir. Qanun əsasən qırıntı kimi belə xalqın qarşısına tökülür, o da yeyir, çox sağ ol, çox sağ ol. Allah kəssin mənim ömrümdən yapışırsın, İlham Əlimin həyatına, bu cür yaşayırlar. Çünki vətəndaş yoxdur. Demokratik cəmiyyəti kim qurur? Demokratik vətəndaş. Əgər demokratik vətəndaş yoxdursa, hansı dövlət yaranır? Müstəbir dövlət. Ümumi dövlətimiz müstəbir dövlət, avtoritar dövlət. Əmrə çox edir ki, bu qada dəyişikləri Mehriban xanımın xəkmədə gəlməsi. Yox, yox. İləm Əliyevə özə nə olub ki? Cavandı nisbətən belə baxandı. Atası gələndə ikinci dəfə hakimiyyətə yaşı 70-i keçmiş. Bunun yaşı 50-ni təzə keçib, 16 ildə hakimiyyətdədir. 17 ildə hakimiyyətdədir. Hələ bir 10-15 ildə fikir planlaşır ki, olsun. Konstitusiyada da qadağalar götürüb, hədd yoxdur. Dəfə, neçə dəfə istəyir. Nə olub ona ki, o götürsün, versin xanımına? Mən belə düşünürəm ki, bu boş söhbətdir. Amma xanımı olsa, fərz edək, heç bir dəyişməyəcək. Heç bir dəyişməyəcək. Nə fərq var? Heç bir fərq yoxdur. Bir dəfə maraqlı fikir var ki, bu qoca Naxçıvan klanının üzvləri hakimiyyətinə gələndən sonra hakimiyyət zərqləyə bilər və Hakimiyyətin gücü nə deyirdi, mən sizə deyim ki, bu Naxçıvan klanı, Ermənistan klanı hakimiyyətə necə gəldi? Sovet İttifaqının axına yaxını onları kənarlaşdırdılar. Birinci şəxs olduğu Qarabağ, Vəzirov. Mafioz deyildi. Moskvaya tabi idi bütün partokratlar kimi, amma mafioz deyildi. Onu kim yıxdı? Kimin əlinə yıxdılar? Yığılıb plenumda səs verib yıxdılar, yox, onu xalq cəbhəsinin əlinə yıxdılar. Xalq cəbhəsi Əbül Fəzli gətirib yeritdilər xalq cəbhəsinə. Xalq cəbhəsi oldu mafiya klanının əlində topuz. O topuzla vurdular, aşırdılar Vəzirovu. Yenə onlar istəyən olmadı, gəldi Şirvanlı Mütəllibov. Öyrə Şirvanlı Mütəllibov dedi ki, mən sizdən koalisyon hökumət qururam, mən sizdən danışıqlara gedirəm, islahatlara gedirəm, nə istəyirsiniz? Əlifbanı dilsi dəyişək, bayrağı dilsi dəyişək, herbi dəyişək, himni dəyişək. Sizə vəzifələr verirəm, ay xalq cəbhəsinin üzvləri, gəlin bu vəzifəyə, gəlin koalisyon hökumət quraq. Tayfa dedi, yox, biz olmalıyıq, birinci şəxs. Yenə xalq cəbhəsi topuz oldu, bu topuzla vurdular. Ordu yaratmağa mani oldular, oradan ermənilər vurdu, buradan Bakıda bu xalq cəbhəsi vurdu, Ayazın da başını girdilər. Sonra gəldi Əbül Fəz. Əbül Fəz gəldi, elə hesab elədi ki, özü o tayfanın başçısı ola bilər, gördü yox, çatmır. Onu da dəvət elədi ki, Aqsaqqal, sən gəl, tayfanın başçısın, sən gəl. Özü qaşı getdi, otur kələkidə, aradan içdi, ərikdən yedi, gözəl əriyi var oranı. Vəssalam. Xalqa dedi ki, şeydən ağayan yıxıldım, ətəyim qır oldu, xalq da qulağını açıb, qulağını açıb. İndiyəcən deyilər ki, Elçibər yolun gedir, Elçibər yolun axırı Heydərdir də. Da hansı yolun gedəcəksən? Heydərdən o yana yoxdur da. Neysə, budur, olan budur. Və indi ki, bunlar oturublar hakimiyyətdə 92-ci ildən, o Naxçıvan Ermənistan şeyi, parlamentin yarısından çox onlardır. Hökumətin yarısından çox onlardır. Pul onlarda. Güc tutdular onlarda. Daxili İşlər Nazirliyi, Müdafiə Nazirliyi, təhlükəsindən hamısı onlardır. Nə cür onlara təhlükə ola bilər? Kim tərəfindən? Zəif, az sayılı real, zəif, az sayılı rifah, iki dənə demokratik partiyamız var ki, onlar həqiqətən də demokratik islahat istəyirlər. Bu xalq cəbhəsi avtoritar, onlardan betər mürdəşir bir şeydir. Və başa düşsə, xalq cəbhəsi dövründə İskəndər Həmidov adamları döyürdü. Hamıya gücü çatırdı, müavin idi, Əbül Fəzli müavin idi. Əli Kərimli müxalifətdə də onun müavini öz arvadının, uşaqlı qızlarını döyür. Nə fərq var?
zəifi döyürlərdi. Yəni bunların mahiyyəti 10 dənə fərqi var, şəkillər var idi, 10 dənə fərqi tapır. Mən axtaram 2 dənə fərq tapa bilmirəm. Eyni şəkil, eyni şey. Müstəqillik, Qarabağ müharibə yoluna alırıq, biz hakimiyyətdə olmalıyıq və biz demokratıq. Hardan İlham Əliyev deyir, mən demokratım. Əli Kərimli deyir, mən demokratım. İsa Qəmbər deyir, mən demokratım. Hamısı bunlar demokratlar, amma demokratiya yoxdur, nədənsə. Belə. Uzman Ağlıq Ramiz Mehdiyevin administrasiyadan getməyi, belə bir fikir forması olsun, siyasi münasibətlərdə də bir mülayimləşmə olacaq, müxalifətdə... Ramiz Mehdiyev onları eləyirdi. Ramiz Mehdiyev vaxtilə Heydər Əliyevin iradəsindən həyata keçirirdi, sonra İlham Əliyevin iradəsindən həyata keçirirdi. Ramiz Mehdiyevin ola bilər hansısa üsulları biraz fərqlidir. Ramiz Mehdiyev götürək kadr seçəndə mütləq gərək yerli sol idi, klana aid olaydı. Burada imkan ola bilər ki, hansısa klan üzvü olmayan, klana aid olmayan bir adam gəlsin, amma o mütləq gərək şəxsi sədaqətini sübut edəmiş olsun. Öz salam, heç şey dəyişmir. Əsla. Bu müxalifətdə də dəyişmir, kadr, belə deyim, müxalifət cəhbəsində nəyəcə dəyişdirilər, sağa bula bilərmə? Hökumətə layiq deyil. Hökumət istəmir. Hökumət istəmir ki, bu müxalifət dəyişsin. Bu müxalifət onun, bilsən, buxar qazanında, qazan qaynayır, buxar, təzyiqi artır. Orada bir dənə şey, ehtiyat klapan olur. Onu elə bəlkə deyirlər ki, müəyyən təzyiq müəyyən şeydən sonra olur, vıyıltı ilə çıxır, o təzyiq fitlə çıxır, gedir. Bu, həmin müxalifətin mitingləri həmin fitdir. Xalqın etiraz enerjisini o fit şəklində verir, gedir. Fit gedir, fit nəsə yaradır? Fit yaradır da. Hava dalğaları, sonra əriyir, çıxır, gedir. Cəmatı tuturlar, döyürlər, salar, məhbəsə və s. Xalqın paşanar hissəsi aşkar olur, döyülür, əzilir və zərərsizləşdirilir. Hakikət bu olanı. Bu işi də xalqiyyəbəsi müsabat görür, mənasız mitingləri ilə. O mitinglərdə nə tələb edir? Siz gedin, biz gəlik. Olmuşsunuz da, nə fərq var? Viloşla İskəndər Əmirovun nə fərq var? İskəndər Əmirov özü döyürdü, Viloş özü döymür, onun tabiçiliyində olan adamlar döyürdü. Heç bir fərq yoxdur. Çox maraqlı bir situasiya var baş verir. Yəni, son günləri yaranır, məsələn, Primakova Slavya Üniversitində sərginin asılmağı. Bu, yəni, Primakova? Azərbaycanda başlıqda ermənilərin video çəkib yaymağı. Nə video gəldi bu? Bir sosial şəbəkədə video yaydı, ermənilər Bakıda sərbəst şəkildə gəzirlər. Gəzsinlərdir. Əllərində avtomat başlandı dəbilqə, yox, adə erməni də gəlsin də, insandır. Əksən, mən onun tərəfində deyim ki, bu xalqlar bir-birinə təmasda olsunlar, tanış olsunlar, görsünlər ki, onlar dinç şəkildə bir yerdə yaşaya bilərlər. Bəzi gərginliyi yaradırlar bu son günü. Kimin arası? Onlar sərgi seçilmək çox oyun arasında qarşılandı mənə ölkədə. Kim tərəfindən? Kim? Hakimiyyət cəhbəsindən, müxalifət cəhbəsindən. Hakimiyyət cəhbəsindən kimsə səsini qaldırıb, dedi ki, niyə sərgi edirsiniz? Ən azı mediyası etiraz edir. Mediyası, siz de mi jurnalistiniz, biz de mi? Bilirik o jurnalistlərin azadlıq həddi nə qədərdir. Otur, dur, otur. Onlar əmrlən şey, hərəkət edir. Primakov əvvəla Heydər Əliyevin yaxın dostuydu. Onlar ikisi də kəşfiyyatda işləyirdi. Primakov böyük alimdir. Primakov böyük dövlət xadimiydi. Primakov Sovet tarixində ən görkəmli şəxsiyyətlərindən biridir. İndi yaxşı, 20 yanvarda gəlib Bakıda o cəza əməliyyatına rəhbərlik elədi. Amma o şəraiti yaradan kim idi cəza əməliyyatı üçün? Kim erməni KQB deyirdi və kim fəal iştirak edirdi? Xacı iştirak edirdi. Xacı bir iştirak edirdi. 13-də yanvarın Xacı Əbəsi mitingində son haykırtı nə oldu? Ermənilərə ölüm oldu. Ondan sonra başladı talan. Kim eləyirdi? KQB-nin agenturası. İndi bunlar özəyə müxalifət adlandırırlar. İndi deyirlər, ermənilər gəlməsin. Ermənilər yaxşı gəlməsin. Sıravi mədəni ermənilər, mülki ermənilər gəlməsin. Bəs sən kimlə sülhü quracaqsın? Bako Sakyanla? Yoxsa Paşinyanla? Onlara maska tapırıb ki, heç bir sülh olmamalıdır. Sən gələk sıravi ermənin ürəyinə, beyninə yol tapasan, deyəsən ki, biz gələk barışaq, qonşuyuq. Nə siz aya uçasısınız, nə də biz aya uçasıyıq. Ona görə gəl, görüşək, danışıq. O erməni azərbaycanlı təşkilatların, insanların görüşünə, danışığına qadağanı kim qoyur? Maska qoyur ki,
Danışıq yolu yalnız maskadan keçsin. Öz salam. Bu situasiyada bu xalqda anaca primat var, 20 yanvarın günahkarlarına qarşı bir nifrət var. Xalqda əsl günahkarları qoyublar qırağa. O icraçılara nifrət var. Primakova nifrət var. Mən Primakovu şəxsən tanıyırdım. Primakov özümlə şəxsən. Sovet ərəbşünaslığının axsaqqalı idi. Böyük alimdi. Böyük kəşfiyyatçı idi. Böyük dövlət xadimi idi. Və çox təcrübəli adam idi. Bəli, Primakov Heydər Əliyevlə çox yaxın dostuydu. Yadınıza gəlir, 20 yanvarın günahkarların günahı barədə Milli Məclisdə qərar qəbul edəndə Primakovu birinci yazdılar, Heydər Əliyev israr elədi, Primakovun adı oradan silindi. Dostunu niyə bada versin? Mütəllibov günahkardır bu boyda dövlət xadimi. Amma o boyda nəyin dövlət xadimi? Bakıda oturub o günahkar deyil. O bəllidir nəyə görə. Yenə deyəm ki, Slavi ermənilərin Bakıya gəzib gəlməsini mən alqışlayıram. Çünki nə qədər çox ermənilər, azərbaycanlılar, Slavi adamlar təmasda olsalar, o qədər qarşılıqlı etibarsızlıq, inamsızlıq, qorxu, şübhə aradan qalxar. Məsələn, mənim ermənilərə nifrətim yoxdur. Ermənilərə nifrəti maskanın tapışığı ilə, münaqişənin davamlılığını istəyən maskanın tapışığı ilə burada biləyəkdən və bilməyəkdən Rusiya kəşfiyyatının agentləri yayır. Ki, münaqişə əhli olunmasın. Çünki münaqişə bölgənin nəzarətə saxlamaq üçün çox təsirli silahdır. Rusiya diplomatiyasının ən təsirli silahıdır münaqişə. Biz gərək xalqlar, Sıravi ermənilər, sıravi azərbaycanlılar anlayaq ki, biz düşmən deyilik. Bu münaqişənin şərəfli, qarşılıqlı, güzəşli həllini tapaq və Ruslara deyək ki, qadır, qonşusan, çox yaxşı, hörmətimiz var, ticarət edək, gedək, gələk, sevişək və s. Amma ki, bizim daxili işimə qarşı, iki qonşu xalq birbirine niyə düşmən olsun? Niyə düşmən olsun? Bu, son günlərlə bu, sizin qardaşınız Araz Əlizadənin fikirləri çox gərginliyə səbəb mənim onun fikirləri maraqlandırmır. Onun doğurduğu gərginlikdə maraqlandırmır. Heç bilmirəm. İndi sizdən də soruşmaq ki, nə deyib cəmaat nə? Mən bilmədim. İnanın mənə. Hakimiyyətdə kim nə dedi, hakimiyyət yandaşları, hakimiyyət yönlüləri nə dedi, mənim maraqlandırmır. Çünki mən ümumi mənzərəni bilirəm. Bu kifayətdir mənə. Vəziyyəti təhlil etmək üçün, nəticə çıxarmaq üçün mənə bəs. Biz belə deyirik, gələn parlament seçkiləri gözlənilir. Mən vermeyeceğim namizədiyim, mən 100% verirəm. Yəni, hakimiyyət hakimiyyət düşərgəsində belə mesajlar verir ki, müəyyən yumuşamalar olacaq. Mən inanmıram. Yəni, neçə dəfə müharibətdə də belə ümidlər var. Neçə dəfə eşitmişəm ki, məsələn, 125 nəfər, onların arasında 5 nəfər aburlu adam var. 120 nəfər ifləməli adamdır. 5 nəfər aburlu, savadlı adam var. 120-si heç nəyə layiqdir. Bu yaxında o Rəfail Cəbrayılı gördünüz. Quşqa, Muşqa, o cür adımlardır. Heç nəyə lazım deyil. Onların qanunverici fəaliyyətdən, hansısa quruculuq, dövlət quruculuqdan xəbərləri yoxdur. Hacı Madər nə bilir? Fərz edir, məsələn. Zeynəb Xanlarova nə bilir? Gözəl müğənnidir. Nə bilir o? Nə bilir dövlət quruculuq nədir, demokratiya nədir? Bilmir. Və belə adamları təyyəşmək lazımdır. Mən hey eşidirəm ki, gələn parlament seçkilərində heç olsa bir 25-30 nəfər samballı, sabatlı, hakimiyyət iddiası olmayan, vətəni, dövləti düşünən mütəxəssis salacaqlar ora ki, adam arasında çıxarılası olsun. Hey, eşidirəm. Birinci dəfə inanmışdım. İkinci dəfə daha inanmadım. Deyirlər, bir dəfə səni aldatdılarsa, səni aldadanlar lənət. İkinci dəfə sən aldanılırsa, sənin özü lənət. Yəni, mən inanmıram. Hakimiyyətin mahiyyəti elədir ki, onlar heç cür razı olmazlar ki, parlamentə gəlib özünə hörmət edən, müstəqil, vətəni, xalqı sevən adamlar olsun. Onlara mexaniki səs verən alət lazımdır parlament şəklində. İlham Əliyev prezident aparatından qanun layihəsi göndərsinlər, buna üçün bu Allah Təaladan gəlib, əstəxdurlar. Səs versinlər, onu dəyişməsinlər, tənqid eləməsinlər, təkmilləşdirməsinlər. Budur, onların istəyi budur. Onlara parlament lazım deyil, onlara parlament görüntüsü lazımdır. Onlara müstəqil məhkəmə lazım deyil, məhkəmə görüntüsü lazımdır. Bütün siyasi işlərin qərarı prezident aparatında verilir. İlqar Məmmədovun həbsini kim demişdi? İlham Əliyevi özü demişdi. Mənim xəbərim yoxdur. Hamısı, Heydəliyi kimi tuturdu, gəlirdilər ki, kimi. Mənim xəbərim yoxdur.
Gedin bizdə məhkəmə müstəqil gedin hakimlərlə danışın. Hakimlər oturub telefon marıtı gözləyir ki, yuxarıdan kimsə onları nəsə desin. Kimdir mi hakim? Rüşvət verib, rüşvət alan adamdır. O da ki, mən bu gələn parlament seçkilərinin ay mənə müstəqil, öz fikri olan, vətənə xalqa sadiq, bir hansı fraksiyanın oraya düşməsinə sözün düzü inanmıram. Sizin nəsə kifayət qədər yaşınız var, belə deyək. 74 yaşım var. Son dövrdə belə bir tendensiya yaranıb ki, yaşlılar getməlidir. Mən getmişəm də, mən bir sən 2000-ci ildə getmişəm. Vəzifədə olanlardan söhbət edirik. Sizin buna münasibətiniz necədir? Əgər bir adam işləyə bilirsə, potensialı var, nə işləməlidir? Bu təbliğat nə üçündür mən? Əvvəla, demokratik ölkələrin hamısında, hətta demokratik olmayan ölkələrdə, aradakı biraz nizam intizam var, belə bir şey var ki, 60 yaşından müxtəlifdə heç kəs işləmir, dövlət qulluğunda. Məsələn, Nobel mükafatı laureatı Nəcib Mahfuz, mən onun haqqında dissertasiya yazmışam. Böyük ədib idi. Dövlət kinematografiya komitəsində şöbə müdürü idi. Yaşı 60 tamam oldu, sıxdılar əlini, yüksək təqaüd verdilər, getdi. Getdi, oldu Əl-Əhram qəzetinin idarə heyətinin üzvü. Amma artıq dövlət işindən çıxdı. Yəni, 60 yaş yuxarı həddi. Bütün demokratik ölkələrdə bu yaş həddi var. Çünki bu təbii bir prosesdir. İnsan müəyyən yaşa çatanda onun gücü, intellektual gücü, fiziki gücü azalır. Xalqa daha səmərəli, daha güclü işləyən adamlar var. Burada heç bir, hansı bir qəbahət yoxdur. Müəyyən yaşdan sonra insanların təqaüdə getməz. Qaldı Azərbaycanda. Azərbaycanda bu anormal bir şeydir. Demokratik dövlət deyil. Bizdə klan, şəxsi münasibətlər və s. bu əhəllidir. Sabah biri gördün, fərz eləyik də, fərz eləyik. Orada fikirləşdirər ki, bəs bu zəhər üstəsən bizim hansı tapşırı yerinə yetirməyə ən layiqli kadr olur. Gəl onu təyin eləyək. Akşı mən qoca kişiyəm, 74 yaşım. Fikir verməm. Get o həmin bizə lazım olan işi gör. Ramiz Mehdi onlara lazım olan işi görür, yaşa həşədə keçmişsi, görür deyə o işi. İşlərə ibarət edir, arıtlayıb, ən yarvaz kadrları tapıb yerləşdirmək. Və ya Hacıbalı Abdalov cəmiyyətin gülüs hədəfi idi. Amma onu ələ salırdı. Amma onlara lazım olan işi görürdü. İldirim ötürən idi. Belə təəssürat yardırdı ki, o günahkardır. O kimdir, o heç kəs idi, heç nə idi. Amma görür ki, bütün o əyri işləri o görür. Hamı da onu tənqid edirdi, gülürdü ona və s. O da gülür, hey, ilham əlim dedi, gülür, ha, ha, ha. Amma ki, o lazım idi. İndi mən deyim ki, bu adamların birin gedib, birin gəlməsinin əhəmiyyəti yoxdur. Çünki sistem həmin sistemdir. Belə bir fikir var ki, əvvəl məsələn, hakimiyyətdən istihad tələb edir, amma qərb istihad tələb edəndə belə deyirlər ki, buna hakimiyyət tərəfində böyük bir narazılıq var, yəni Naxçıvan qulanı buna mane olur, Ramiz Mehdi buna mane olur, Ramiz Mehdi gedir. Yəni, bu hakimiyyət bu təzliqlərə çözə bilirsiniz, bilə deyək. Qərb Azərbaycanda nə istəyir? İstəyir ki, Azərbaycan demokratik dövlət olsun, yox. Qərb istəyir ki, Azərbaycandan neft qaz geçsin, burada Əfqanistana uçan təyələr burada insin. Azərbaycandan İrana qarşı casusluq bazası kimi istifadə eləsin. Azərbaycan Rusiyanın qarşısında daha çox tabə olmasın. Qərb bunu istəyir. Azərbaycan xalqına demokratiya lazımdır. Qərbə yox. Və bu demokratiya söhbətini hakimiyyətə təyyiq aləti kimi istifadə edirlər ki, sən insan haqlarını pozursan, rünasiyyət döyürsən, sən məhkəmələrinin ədalətsiz qərarlar çıxardır. Yaxşı filan şey verməklə mən səsimi biraz kəsim. O Məşidi Batda yazıba gəlir, o şeydə, Məşidi hamamda, mən qulağını kəsdim, sən də get qulağını kəs. O gördür. Biri gedir, biri gəlir, hamısı Azərbaycanın cibinə girir. Çox sağ olun, təşəkkür, minnətlər həmin. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.